Azərbaycan qədim, mübariz və qəhrəman xalqdır. Biz bunu 44 günlük vətən müharibəsində və ondan öncə də dəfələrlə təsdiq etmişik. 22 yaşında Azərbaycanın qəhrəmanlıq tarixində yeni səhifə açan milli qəhrəmanımız Mübariz İbrahimov xalqımızın qəhrəmanlıq salnaməsinə çevrilən və az əvvəl də qeyd etdiyimiz qəhrəmanlardandır. Bugün onun anadan olmasından 35 il ötür. Bilasuvar rayonunun Əliabad kəndində dünyaya gələn Mübariz İbrahimovun yaşadığı ev bugün də böyük məhəbbətlə ziyarət olunur. İzləyək. Mən bugün şəhid qardaş kimi özümə borc bildim ki, Mübariz İbrahimovun, şəhidimiz Mübariz İbrahimov, milli qəhrəman Mübariz İbrahimov doğum günündə onun ev muzeyində olum və burada iştirak edeyim. Bu, hər bir Azərbaycan vətəndaşının milli qəhrəman borcu vəzifəsidir. Mübarizin doğulub boya başa çatdığı ata evinin həyətində onun xatirəsinin əbədləşdirilməsindən ötürü inşa edilən ev muzeyi də artıq 2 ildir ki, qapılarını ziyarətçilərin üzünə açıb. Muzeyə daxil olarkən burada ilk olaraq qonaqları Mübariz İbrahimovun möhtəşəm büstü qarşılayır. 300 kvadratmetr sahəsi olan sərgi zalında qəhrəmanın uşaqlıq illəri ilə yanaşı, hərbi xidməti dövrünü, döyüş yolunu əks etdirən şəxsi əşyaları, yatdığı çarpayı, kitablar, fotolar, ümumilikdə qəhrəmanımıza məxsus 200-dən çox eksponat nümayiş olunur. Kim vətəni, dövlətini sevmək istəyirsə, Mübariz İbrahimovun həyatına bir nəzər salsın, o həyatda hər bir şey görərsin. Yetişən gənc mübarizlərin parlaq uğurlarını biz 2016-cı ilin aprel döyüşlərində və nəhayət 2020-ci ilin 27 sentyabrından başlayan 44 günlük səfər qələbəmizlə bitən vətən müharibəsində gördük. Mövludun mübarək, milli qəhrəmanımız. Yaqub Mehdoğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Biləsuvar.